dəyərli Kanal 13 izləyiciləri, hər həftə internet üzərindən yayımlanan onun baxış bucağı verilişinin növbəti buraxılışı efirdədir. Bu dəfəki qonağımız Tibb Universitetinin dosenti Rəşid Mahmudovdur. Xoş gəlmişsiniz Rəşid bəy. Sağ olun, təşəkkür edirəm. Əvvəlcə ölkəni də tüğyan edən qrip virusu barədə soruşacağım ki, Səhiyyə Nazirliyi dəfələrlə bəyan etdi ki, heç bir problem yox idi. Yoxdur. Bu inkarın səbəbi nə idi? Virus qripi bilirsiniz nədir? Təkcə bizcə biz hələ mən Tibb Universitetində oxuyanda bu virusun 67 növ olduğunu qeyd edirdilər. İndi dərmanlar təsirindən və daha çox formalar meydana gəlib. Nəinki 60, bəlkə yüzlərlə qrip formaları var. Və bəzilərində bizim alimlər özləri başqa-başqa dövlətlər yaradırlar. Quş qripi, donuz qripi, nə bilim nə qripi. Onu yaradırlar ki, bir dövlətə qarşı təxribat aparmaq üçün yaradırlar. O, yaradılmış qriplərdir. Qrip, bilirsiniz nədir? Qrip viruslar törədir. Viruslarda, bilirsiniz ki, mikroblardan kəskin fərqlənir. Viruslar hüceyrənin daxilində yaşayır. Hüceyrənin daxilinə keçən bizim elə dərmanımız yoxdur. Yalnız interferon var ki, interferon da insanların nəyini müdafiə funksiyasını, yəni orqanizmin immunitetini yüksəltmək məqsədindən verilir. Ona görə də interferon tipli dərmanlar yalnız bu virusa qarşı təsir göstərə bilir. Ondan başqa bütün virusların viruslara qarşı mübarizə üsulunda əsas yeri tutan immuniteti yüksək qaldırmaqdır. O da interferon qrupunun dərmanlarından qəbul etsələr, onda immunitet daha da yüksək olar və insanlar yüngül forma keçər. Bu virus bütün hüceyrələrin içərisinə daxil ola bilər. Çox qorxulu bir virusdur və simptomatik olaraq, əlamətinə uyğun olaraq, burun tutulubsa burunun açılmasına müalicə edirlər ki, oksigen bədənə çox keçsin, hərəkət eləsin, təmiz havada olsun, nə bilim mən, siqaret çəkilməsin, nə bilim, bu şeylərə fikir verilir ki, insanlar bu bəladan tez qutarsın. Amma mən onu sizə qeyd edeyim ki, bu virusun qarşısını tam alınması mümkün deyil. Bir yerdə olursa, o adi hər yerə keçə bilir. Adicə bircə nəfər avtobusda geçsə, əlini vursa, o virus orada olacaqdır. O virus birindən, o birinə və beləliklə çox yayılacaqdır. Ona görə virus tüğyan edən yerdə, haçan ki virus xəstəliyinə tutuldu, insanlar gigiyenik qaydalara əməl etsinlər. Evə gələndə, evdən çıxanda mütləq əllərini təmiz yumalıdırlar. Bir, İkincisi, burnun hər səhər burnun selili qışasını sabunlu suyla yumalıdırlar. İki, əgər çoxlu deməli virus xəstələri varsa ölkədə, belə insanlar hər axşam bir diş sarımsaq yeməlləri məsləhətdir. Bunlar çox vacib olan şeydir ki, yuxarı tənəffüs yollarını biz sağlam saxlasaq, orada deməli, mikropları məhv edən qidalarla, yəni sarımsaq kimi fitonsit təsirə malik olan soğan suyundan buruna töysək, biz onları bu xəstəliyə tutulmasının qarşısını ala bilərik. Və bu yollarla biz yalnız mübarizə apara bilərik. Bu elə də hasant mübarizə üsulu deyil. Burada nə Səhiyyə Nazirinin təqsiri var, nə sizin, nə bizim, nə heç kəsin. Bu dünya problemidir. Dünyada olan bütün ölkələrdə olur. Bunun qarşısı da alınmalıdır. Bu yollarla alınmalıdır. İnsanlar sağlam həyat şəraiti keçirməlidir ki, bu qrip xəstəliyinə az tutulsunlar. Ölkə səhiyyəsinin, bugün necə hesab edirsiniz? Ölkə səhiyyəsinin hansı problemləri var? Xanım, bilirsiniz nətərdir? Sovet dönəmində, bilirsiniz ki, biz Sovet dönəmindən gəlmiş bir respublikayıq. Bəli. Kimi deyir ki, burada nə bilim, səhiyyə inkişaf eləməyib, bizim nə bilim mən, elə deyil. Bilirsiniz, mən sizə adicə bircə misal çəkəcəyim. Buyurun. Bax, travmatologiya deyilən bir elm var. Travmadan müalicə. Bax, bu 5 barmağım var. Xarici ölkələrdə çəkələ barmağın travmatoloqu ayrıcadır.
Bununki ayrıdır. Hər bir beş bayram barmağın ayrıca travmatoloqu var. Başa düşürsünüz? Çeçələ barmağın travmatoloqu, bax, bu baş barmağın operasiya eləyə bilməz. İxtiyar yoxdur. Onun sənəti odur. Onu da çox mükəmməl bilir. Amma Sovetlər dönəmində travmatoloq deyəndə ki, travma alan adamın hər şeyini bilməlidir bu adam. Başın travması da var, beynin travması da var, qulağın travması da var, çənənin də var, qabırğanın da var, düzdür mü? Hər şeyin, əyağın da sınması var. Bütövlükdə bir adam bu boyda şeyi bilməsi mümkünsüzdür, xanım. Amma çox şükürlər olsun ki, hal-hazırda Azərbaycanda çox gözəl həkimlər ordusu yaranıb. Siz onu, bizim çoxumuz elə bilmirik, deyir, yəni burada həkim yoxdur, belə şey yoxdur. Azərbaycanda olan həkimlər, bizim dövlətimiz Almanya ilə müqavilə bağlamışdı, bizim dövlətimiz Türkiyə ilə müqavilə bağlamışdı. Bizim nə qədər tələbələrimiz getdi, Almanya'da qutardı, gəldi, orada öyrəndi. Türkiyədə oxudu, gəldilər, orada öyrəndilər. Çoxu özü, öz pulunla gedib orada oxuyub gəlirlər. Bəli, çox mükəmməl bir, mən deyərdim ki, həkim ordusu var. Yavaş-yavaş hər şeyini, bax, məsələn deyim, adicə boyun fəqərələrinin həkimi ayrıcadır, çox gözəl bir cavan, heç qarşına çıxsa cavan bir uşaqdır, deyərsən. Çox savadlıdırlar. Cəmil adında çox gözəl bir oğlan, həqiqəti deyirəm, məsələn, çox. Və eləcə də beyin travmatoloqu var, Rəhimzadə var, çox gözəl Tural adlı. Çox gözəl xaricdə, Türkiyədə oxuyub, uzmandır, gəliblər. Çoxdur belələri. Saymaqla qutarmaq olmaz, endokrinoloqu var, cərrahiyyəsi var, ürək həkimi var, qaraciyər köçürən var, böyrək sahəsində çalışanlar var, bunlar hamısı uzmandırlar. Çox savadlıdırlar, həqiqətən belə həkimlər çoxdur. Ancaq bizim xəstələrin çoxu o həkimlərə çatırmı, onlara əlləri gedirmi? Əksəriyyəti yox. Səbəb nədir? Səbəb nədir? Çünki köhnə həkimlər elə deyir, buna getmişəm, bu həkim mənim həkimimdir, o həkimlərə gedirlər. Onların, o həkimlərin gərək nəyə olsun, reklamı olsun ki, ona geçsinlər. Reklamı olmasa gedə bilmirlər. Başa düşünün, nətərdir? O xəstəlik də, məsələn, beyin xəstəliyi var, beyində şiş var, onu kəsib çıxardılar. Bu, nə bilim, 10 mində, 100 mində bir adamda olur bu. Düzdür, düzdür. Onu kəsib çıxartsa da, onu gərək bir ailə bilir ki, bunun beynində şiş vardır, filan kəs çıxartdı. Yayılması azdır. Düzdür mü? Amma o başqa xəstəliklər çox olduğu üçün onların reklamı müfəssəl gedir. Bəs bizim xəstələrin, ölkə vətəndaşlarının İrana, Türkiyəyə müalicə üçün üz tutmasının səbəbi nədir? Mən sizə bir şey deyim. İrana getməsinin, biz gördük çox xəstələr gedib, mənim özüm də revmatoloq işləyirəm, revmatizm müalicə edirəm. Bizim xəstələrdən də gediblər oraya. Orada elə bilməyin ki, bizim həkimlərdən qüvvəlidirlər onlar. Xeyr, ora çoxlarını mən gördüm ki, onların bəzisinə nə yazıblar? Ağrı kəsici dərman yazırlar. Xəstə deyə bilir ki, get 6 ay bu dərmanı iç, içir o dərmanı, ağrını kəsir və deyir, mən sağalmışam. Amma məsəl üçün, orqanda da çürüyüb gedir, orqanda xəstə gedir. Amma bu özü sağlam hissedir, çünki ağrısı yoxdur. Başa düşürsün, 6 aydan sonra gəlir, bir də gedir, başqa bir ağrı kəsici yazır. Bir 6 ay dönəsi, ondan sonra da xəstə buyur, bir görürsən, orqan tamamilə əldən çıxıb, tamamilə pis vəziyyətlərdir. Belə hadisələrin şahidi olmuşam mən. Amma orada da yaxşı həkimlər var, İranda da çox, bəli, doğrudan da var. Və Türkiyədə bu məsələ demək olar ki, Almaniyadan bir qədər geri qalsa da çox mükəmməldir. Onlarda eğitim məsələsi, öyrənmək məsələsi çox yüksəkdə durur. Çünki onlar, xanım, millət özü formalaşıb bu sahədə. Mən sizə açıq deyim, onlar müəllimə italyanlar padri deyir, padri ata deməkdir, ata kimi baxırlar müəllimə. İkinci türklər müəllimə xocam deyir, öyrətmənim deyir. Yəni, xocam axsaqqalımdır, böyüyümdür, belə deyir.
Amma bizim ölkəmizdə nə yazıq ki, yolla gedən şoförədə hər kəsə müəllim deyirlər. Hambala da müəllim deyirlər, atlan kəs müəllim. Bilirsən nətərdir? Onlar o oxumaq məsələsi Türkiyədə çox müfəssəl qurulub. Açıq deyirəm sizə. Bizdə məsələn, mən bir şeydən də şikayət edirəm. Mənim nəvələrim var, oxuyurlar. Çox yüklüyürlər şagirdləri burada. Məsəl üçün, bizim şagirdlərə məsəl üçün, çoxlu bu uşaq verilişləri zadır. Baxın bizcə, uşaqlarınızı, mən buradan bütün xalqıma deyirəm ki, uşaqlarınızı, məktəbə gedən uşaqları xüsusən, bu uşaq verilişləri var, adı nə deyirlər? Nə deyirlər ona uşağa? Uşaqlar nəyə çox baxırlar? Cizgi filmləri. Bəli, cizgi filmləri. O cizgi filminə baxın, saat yarım davam edir. Bir 10 dəqiqə olsa dərsən, saat yarımda ən azı 3000-dən, 4000-dən, bəlkə daha çox milyonlarla kadr görür bu uşaq. Bu, bunun beyni doldu bu, yoruldu tamamilə. Təzdən o eləməsən onu edə bilərsən mi? Mən təvəqqə edirəm ki, uşaqlarınızı çox cizgi filminə öyrətməyin. Uşaqlarınızı məktəbli tələbələrin bu telefonla oynamasının qarşısına alın. Bu nə bilim mən, iPhone, zat almayın çox. Uşaqların beynini yorur, çoxlu informasiya toplanaraq. Bax, beyin, belə bir şeydir, beyin elə bir internet zat deyil beyin. Beyin elə bil bir stakandır. Stakana su töktün, doldu da, onun üstündən töksən aşıb töküləcək yeri. Yox da artıq da. Ya gərək əvvəlkilər tökülsün, yerə təzəsi gəlsin. Təzə informa. Əvvəlkilər də vacib lazımdır. Yəni, bunları deməkdə məqsədim odur ki, biz evlatlarımızı qorumalıyıq. Qorumalıyıq nədən? Bax, bu savad sayəsində o cümlədən təbabət sayəsində bizim inkişafımız olacaq. Çox güman ki, həqiqətən deyirəm, bizim ölkəmizdə, Azərbaycanda çox mükəmməl həkim ordusu var. Çox mükəmməl, doğrudan da savadlı, qabiliyyətli, hər tərəfli uzman deyirlər ona. Onlar dünyanın hər bir yerində işləyə bilərlər. İstəyirsən Amerikada işləsin, istəyirsən. İndi protokol qaydaları var. Bilirsən nətərdir elmdə. Elmdə protokol qaydalar var, xanım, nə tərdir? Hayf ki, bizdə hələ o yoxdur. Bax, mən sizə deyim, dövlətin dövlət olması üçün üç atribut var. Gerb olmalıdır, bayrağı olmalıdır, bir də himni olmalıdır. Ondan başqa dövlətin üç dənə nəyi? Doktrinası olmalıdır. Biri vayenna haqqında, əskər haqqında doktrin olmalıdır. Bu doktrina neyinir? Doktrina da İldə, məsəl üçün, bir dəfə əskər çağırmalılar. Bizdə, maşallah, 4 dəfə çağırırlar hər fəsildə. 2 dəfəm çağırırlar, bilməm, 3 dəfəm. Ondan başqa, ikinci səhiyyə haqqında doktrin olmalıdır. Bu, yoxdur. Yoxdur. Üçüncüsü isə elm və təhsil haqqında doktrina yoxdur. Biri gəlir ki, deyir, mən nazir qovlar təzə. Mən nazir qovlar, deyir, bütün ikalan şagirdlərə atistat verəcəm. Biri gəlib deyir, yox, məni qoysalar, mən deyəcəm, yox, mən yalnız 5 alana atistat verəcəm. Belə qanun yoxdur, belə şeylər olmamalıdır. Doktrina qanun olmalıdır bunlar haqqında. Bu, hələ səhiyyə haqqında doktrina yoxdur. Elə bilirsən, həkimlər heç özü qorxusundan getməyəcək həkim olmağa. Niyə? Onlar həkimlər gündə məhkəmədə olurlar. Nə üçün? Bax, məsəl üçün, bu adam infarkt xəstəsi keçirmə olub. Protokol qaydası var. İnfarkt keçir, bu infarkt olubsa saat neçədə, bir saat ərzində sən ona 3-cə dənə aspirin versən, kardiomaqnil versən 3-cə dənə və ya heparin vursan 1 qram, bu adamın 100-dən 100-ü salamat qalacaqdır. Fikir verin, belə qanunu var bunun. Əgər bir saati keçibsə, bir saatdan o ana keçdisə, nə verirsən ver, onun 50% öləcək. 100 adamdan 50% öləcəkdir xanım. Bunun elmi var, qaydası var qızım. Protokol qaydası var. Həkim deyir, sənə havaq olmuşdur saat məsəl üçün 3-də. Neçədəsən qəbul edirsən xəstəni, onu xəstəni tarixində yazılır, saat neçədə qəbul edir. Məsəl üçün 3-də qəbul edirsən 3:40-da, 20 dəqiqə vaxtın var, 20 dəqiqə sən onları verməliydin. Verməyibsənsə, sən cəzalanacaqsan.
məhkəmə qarşısında cavab verəcəksən. Bunlar olmayınca, xanım, bu protokol qaydalarınla müalicə qaydaları eyni, tipik olmasa, doğrudan da təbabət inkişaf eləməyəcək. Onun üçün bizim ölkəmizdə hələ buna keçilməyib, bu barədə qanunlar qəbul olunmayıb, olunsa, mən əminəm ki, Azərbaycanın təbabəti çox yüksəyə qalxacaq. Çünki bizdə olan savaş... Mən adicə bir şey deyim, bizim iki tələbəmiz, bizim tələb, universitetin iki tələbəsi Türkiyəyə getmişdi. İnanırsınız, orada biri birinci yerə çıxmışdı, ikincisi də ikinci yerə. Çünki bizdə o qədər qüvvəli tələbələr də var. Mən açıq deyim, oxuyanlar da, yaxşı oxuyanlar da çoxdur, amma, oxumayanlar da çoxdur. Amma mən məsuliyyət demirəm, məsələsi, həkimlərin məsuliyyət məsələsi bəli, də müzakirə olunur ki, həkimlərin bir qismi məsuliyyətsizdir, xəstəyə məsuliyyətsiz yanaşır. Xanım, mən sənə bir şey söyləyəcəyim. Bölüşürsünüz mü o fikirləri? Sən, əvvəla mən açıq danışanam. Aha, buyurun. Mən açıq deyirəm ki, həkimlərə nə maaş verirsiniz siz? Biz yox. Bilmirəm kim verir. Həkim, hökumət verir. Həkim, xanım, bəli, 130 manatdan 180 manata, maksimum 200 manat maaş alır. O əsas verirmi ki, xəstənin sağ ayağı yerinə sol ayağına kəssinlər? Yox, xanım. O ayrı şeydir. Aha. O ayrı şeydir. Onu kəsməyib, özü də onun ayağının ikisi də kəsilməliymiş. Onu kimsə, o öyrətməli şeylərdir. O, bir adamı yıxmaq üçün edilən şeydir. Aha, bir həkimə qarşı qoyulmuş şeydir. Bu düzgün iş deyil. Mən bunları qəbul eləmirəm mən. Siz qəbul eləsəniz də cəmaat, bilirsiniz, jurnalistlər panika yaradandılar. Amma mən sizə açıq deyirəm, onlar düzgün deyil. O adam yaxşı həkimdir, mən onu tanıyıram. Mən özüm də onun haqqında bilmirdim o olduğunu. Onu vurmaq üçün, sıradan çıxartmaq üçün yaxşı həkimdir. Pislər vurub çıxartmaq üçün onu elə qoymuşdular. Bizdə bunlar var hamısı. Bugün həm siz həkimsiz, həm müəllimsiz. Bugün ölkənin səhiyyəsində və təhsilində ciddi problemlərin olduğunu bir çox ekspertlər deyir. Siz bölüşürsünüz mü fikirləri? Yəni təhsilimiz, səhiyyəmiz hansı vəziyyətdədir? Qanedicidirmi? Xeyr. Bütün Sovetlər Birliyində olan dövlətlərin hamısında qanedicidir. Elə bir tən Rusiyada qanedicidir. Xeyr. Çünki əvvəlcədən düz qurulmamışdı. İndi yenidən səhiyyəmiz inkişaf edir, qurulmağa başlayır. Təhsilimiz də bu Bolonya bir sistemi yaradıblar. Nə bilim, kurikulum deyirlər, nə deyirlər? Kurikulum sistemi, bəli. O sistem, kurikulum nədir? Adicə, o yaxşı şeydir, nətərdir. Adını qoyuları, bu, sənə deyim ki, bu bəhs keçirsən, fizikadan elektrik bəhs keçirsən, qutarırsan elektrik bəhsini, qutarandan sonra bundan kollokvium kimi, yəni bunun hamısına birgə cavab verməlisən. Elektrik bəhsindən. Məsəl üçün, mexanika bəhsini keçsən, mexanikanı qutardın, ohm qanunlarını qutardın, məsəl üçün, filan şeyi qutardın, hamısına bir ədə cavab verməlisən. Bu çox gözəldir ki, yaddaşı zadı təkmilləşdirir. Amma xanım, mən sizə açıq deyim, təbabətdə heç bir sistem keçmir. Bax, indi Bolonya sisteminə keçmirlər, təbabətdə düzgün deyil Bolonya sisteminə. Nə tər qurulmalıdır bu? Mən bilirəm ki, bu qurulmalıdır. Bolonya sisteminin test olmalıdır. Bəli. Test. Bu testdən başqa yazılı da olmalıdır ki, aydınlaşdıra bilsin bunun səbəbini. Deyirsən, məsəl üçün, Azərbaycan nə vaxt, məsəl üçün, hansı müstəqillik əldə edib? Deyir, məsəl üçün, 1991-ci ildə. Məsələn deyirəm. O doğrudur. Niyə ona qədər eləməmişdi? Səbəblər aydın deyil. Tarixi səbəblər hamısı yazılmalıdır ki, bu bilinsin. Heç nə yazılmıyor bu. Heç nə, bircə 1991-ə uşaq əzbəri də gəlib barmağını salır. Bununla elm ola bilməz, inkişaf ola bilməz. Bolonya sistemini təbabətə qoymaq olmaz. Təkcə Bolonya sisteminə. Həmi yazılı verməlidir, həmi müəllimlə üzbəyüz sürət verilməlidir. O da öz bal sistemini yazmalıdır, heç tələbə bilməməlidir, nə almalıdır, hamısı yığılmalıdır oraya və axırda bilməlidir. Axırda bilməlidir. Onlar, onda bizim təbabətimiz də inkişaf edəcək yerimiz də. Bizim problemlərimiz çoxdur. Bizim aşağı sinifdə olan şagirdlərə çox yüklüyürlər. Çoxlu keçirlər. Ancaq
Mən istərdim ki, Türkiyədəki də kim olsun. Mənim nəvəm gedib buradan 3-cü sinifdən gedib Türkiyəyə. Mən misal deyim. Mənim nəvəm oraya gedən kimi dedim ki, mən özdə mənim nəvəmi xahiş edirəm orada məktəbə qoy. Oğlumla tələb elədim mən. Gedən kimi apardılar onu. 3-cü sinifdə oxuyurdu. 3-cü sinifə neçə müəllim dərs deyir? Orada 4-cü sinifə qədər birdir. 4-dən nə bilim 8-ə qədər ayrı-ayrı məktəblərdir. 5 müəllim 3-cü sinifə dərs deyir. Müəllimin 5-ini də çağırırlar. Direktor oturur orada. Uşaq oturur bu 5 müəllimin qabağında. Arxasında da valideyni. Bu müəllim 1 saat yarım vaxt verirlər. Bu uşağı yoxlayır. Bu müəllim də, bu da 1 saat yarımdan sonra. Sonra direktor soruşur, hansınız bəyəndinizsə götürün, bəyənmədinizsə bizə lazım demir. Mənim oğlum deyir ki, nə lazım, nə da, deyir, nə dokument, bunun özü dokumentdir, bilirsə götürəcək, bilmirsə götürməyəcək. Beşi də deyib, bəyəndim. Ondan sonra uşaqdan soruşurlar, sən hansını bəyəndirir? Dördü qadın olub bir kişi deyir, mən kişiyi bəyəndim. Deyir, niyə? Ona görə ki, bu kişi müəllim mənə məntiqi suallar verdi. O qadın müəllimlər əzbərçi suallar verdi. Bir ay oxudu 3-cü sinifdə. Birdən-birə 4-cü sinifə keçirdilər aprel ayında. Deməli bir sinif yuxarı, indi 5-ci sinifdə oxuyur mənim nəvəm orada. Bax orada məsəl üçün özdə neçə orada 100 bal alır matematikadan zaddan. O qədər qüvvəlidir ki, burada da qüvvəli oxuyurdu orada. Yəni bizdə olan uşaqlarda qüvvəli çoxdur, savad çoxdur. Orada nə tərdir? Nə tər qurulub məktəb? Deyir ki, gəlirsən məktəbə 45 dəqiqə dərs keçilir. 45 dəqiqədən sonra 20 dəqiqə priv verirlər. 20 dəqiqə uşağın hamısı çıxmalıdır bayra, məktəbin həyətində təmiz hava alsın, hərəkət eləsin. Amma bizə müəllim deyir ki, sinifdən çıxma, ha, bayra çıxma. Ha. Söy olar. 20 dəqiqədən sonra yenə bir 45 dəqiqə dərs olur. 45 dəqiqə dərsdən sonra böyük tənəffüs olur. 45 dəqiqə əlavə vaxt verirlər. Onda yemək verirlər uşaqlara. Uşaqlar belə maraqlı gəlir bütün məktəb. Nə qədər eləyirdir, orada məktəbdən qalmır. Qalmaq istəyir, xəstədir, qoymuruq ki, məktəbə getsin. Uşaq özü yalvarır ki, mən məktəbə getməliyim. Məktəbə sevinə-sevinə getməlidir uşaq. Müəllimini sevməsə, ömründə oxuyamaz o balaca uşaqlar. Yəni, o müəllimini sevsin ki, oxusun. Və bütün bu problemlər, bizim bu problemlər yavaş-yavaş həll olunacaqdır. Mən əminəm buna. Bizim təbabətimizdə bu saat çox irəliləyişlər var. Səhiyyə Nazirliyində böyük işlər gedir bu sahədə. Mən açıq deyirəm sizə. Çox adamlar bilmirlər. Bizimkilər elə bir şeyin üzrünətdir ki, bizdə həkim yoxdur, belə cümlə yoxdur, belə şey yoxdur. Nə dersən? Necə yəni yoxdur? Həkim yoxdur nədir? Elə həkimlər var ki, elə uzmanlar gəlib ki, inan Almaniyada oxuyurlar, Almaniya səviyyəsində bir savadları var. Bizim elə müəllimlərimiz var ki, bizim buradan gedən hamısı Türkiyədə bilsə necə işləyirlər? Çox böyük və zadda işləyirlər. Ən qabiliyyətli alimlər bizdədir. Məşim əyir, tibb elmləri namizədisiniz, amma adətən mətbuatda fərqli mövzularla da gündəmə gəlir. Sosial mövzularla, ailə daxili problemlərlə. Məsələn, bir fikrinizi xatırlayıram ki, demişdiniz, arvadağız kişilərdən yaxşı ailə başçısı ola bilməz. Ola bilməz. Anladım. Nə səbəbdən bu tip fikirlərlə daha çox gündəmə gəlməyə çalışırsınız? Mən heç vaxt oraya getmək istəmirəm. Mən zorla aparırlar. Sizin məni maşınla gətirəndə gördülər. Biri zorla hələ mənim başqa speysə çağırırlar bu dəqiqə. Vaxtım yoxdur mənim. Mən kitab yazmışam, kitabıma sponsor axtarıram ki, onu çapa yazırım. Bu kitab mənim tələbələrimə, mən ölüb gedəcəm. Pul tapanmasam, onu internetə verəcəm və mənim 12 dənə mühazirəm, ən çətin mövzular, məsələn, rezus faktordur, rezus konflikt necə olur, niyə uşağa qalmır qadın səbəb və yaxud da EKG-nin oxunması, bizim elə bilirsən, çox oxuyan bilirlər. Yalanla, bizə nəyi bilirlər? İnfarkt xəstəliyinin EKG-sini bilirlər. Belə krivoy belə alır. Belə cizgi alır. Amma mən onların hamısını bir-bir aydınlaşdırmışam və tələbələrin xahişinlə, özlərinin təkidinlə çəkiblər və lintə alınıb və kitabın da arasına qoyulacaq, veriləcək. Əgər bunlar bu çıxsa,
tələbə gördüm, pul tapamıram, çıxarda bilmirəm kitabı, internetə qoyacam, hamısını qoy tələbələrim, mənə baxsın, bilsin. Mən xalqım, mən xalqıma xidmət edirəm, mən vətənimi sevirəm, mən tələbələrimi çox sevirəm, onlar da məni istəyirlər. İndi nə dərəcədə bilmirəm, mən onları çox sevirəm, öz evlatlarım kimi böyüdürəm onları. Onlar bir sənə kişidirlər, məndə oxuyan bir sənə tələbələr var. Məndə elə tələbələr var, müəllimlərdən çox bilirik, sən elə bilməyir, mənim tələbələrim var, mən onlarla fəxr edirəm. Onlar dərsə gəlməsə, mən dərs deyə bilmərəm, inanmırsınız siz. Bir vaxtlar efirdə daha tez-tez görünürüz, amma son vaxtlar azalıb, çıxışlarınız azalıb. Bilirsiniz, nə tələbələr? Qadağa mı qoyublar? Yox, heç kəs qadağa, qadağa qoyanmazlar mənə. Mən çünki qadağa qoya bilməzlər, mən Azərbaycanımı heç kəs məni qədər sevə bilməz. Heçdən də sevə bilməzsən, burada oturanların heç biri sevə bilməz. Məni Azərbaycanı sevdirən, xalqımı sevdirən mənim institut müəllimlərim olublar. O müəllimlər Heydər Hüseynov olub, siz bilmirsiniz. O müəllimlər nələr danışırdı? Sovet dövlətinin yeni qurulan vaxtında gəlirlərmiş bağa, Bakı bağlarına hər elmdən olan adam, başçı adamları, Üzeyir Hacıbəyov olub, bütün də Cəfər Cabbarlıya 1930-cu ildə Sevil Operasiyasını zorla yazdırdılar. Nə qədər çadıra görmək olar bu Bakıda? Başı çadıralı qadın. Yoldan gələndə mən danışdım. Nərman Nərmanovun başına nələr gəlib, nələr olub. Bunlar böyük adamlar olublar. Azərbaycan birdən-birə belə olmuyor. Vəyə qızım. Orta Asiyada elə zad var ki, onlar öz dilində kitabları yoxdur. Bizim ölkəmizdə, öz dilimizdə kitablarımız da var, saxlanılıb. Çünki bizdə Heydər Hüseynov kimi filosof olub. Onlar onları yığırmış bağa, hamısı bağda. Sən cərrahiyyəni inkişaf elətdir, sən terapiyyəni, sən uşaq xəstələrini, sən onu bilirsənmi ki, Azərbaycan dilində əlifbanı yazan həkim olub. Sən hələ bilmirsən. Sən bilirsənmi ki, nələr olub bazara? Azərbaycanda böyük insanlar olublar. Bunlar Azərbaycanı inkişaf elətdirirlər, canlarını qoyublar. Onlar o bağda oturmaqla oturmurlarmış, onlar gecə-gündüz işləyirlərmiş o bağda. O bağda necə elə ki, şərqdə ilk müsəlman ölkəsi olan Azərbaycanı bütün respublikalardan yüksəyə qaldıraq. Onlar gecə, o müəllimlər mənə dərs deyiblər. O müəllimlər necə dərs deyir? Onlar yazıqların yarım saat prirvi olurdu, sigaret çəkməyə qoymurduq biz onu, ondan alırdıq. Elə müəllimlərimiz olub. Bizim onda 70 yaşları, 75 yaşları, 65 yaşları var idi. Onlar o Sovet dövlətinin 30-cu illərini, 25-ci illərini görmüşdülər. Mən 55-ci ildə Bakıya gəlmişəm. 55-ci ildən bəri onlar nələr ediblər, xalqına necə xidmət ediblər. Mən niyə qoymasınlar, zədə, ifrə nə üçün? Məni qədər xalqını sevən, məni qədər vətənini sevən, məni qədər dövlətini sevən, məni qədər dövlətçiliyi sevən. Bilirsən, mənim oğlum, mən sizə bir əhvala söyləyəcəm. Sovet dövrü idi, 1988-ci ildi. Mənim oğlum gəldi, 5-ci sinifdə oğlum, tarix keçirlər bunlara. Sən demə, Hollandiyada qutaran Fuad adlı bir oğlan, onlara dərs deyir. Deyir ki, Ruslar bizi işğal eləyib. Bizim dövlətimiz yoxdur. Oğlum gəlib deyir ki, papa, bizim dövlətimiz yoxdur. Ata, bizim dövlət yoxdur. Deyirəm, oğlum, niyə yoxdur? Azərbaycan Sovet Sosialist Respublikası. Bu uşaq bundan getdi. Gedər deyər ki, nə bizim dövlətimiz var, Azərbaycan Sovet Sosialist. Deyir, yox, o, Respublikada o, biz Rusu işğal eləyib bizim vətənimizi. Axır, o, açıq danışıb belə. Gəldi mənə. Gəldim içəri, dedi ki, baba, sən düz demirsən, Rusiya bizi işğal edib, bərkdən qışqırma, Sovet dövrüdü. Otağa saldım, heç kəsə işitməsin, bacın, anaların, anan işitməsin, oturur. Dedim, oğul, bizim dövlətimiz olacaq. Dedim, onda balaca bir dövlət olarıq, də biz, Azərbaycan balacadır. Oğlum dedi, baba, Lüksemburg 1 milyondur. Vatikan neçə mindir? San Marino 300 mindir? Nə bilim, bu ilə dövlətlər heç bir adamı... Yəni, Rusiyanın tərkibində olmağımızı dəstəkləyirdiniz. Yox, o istəyir ki, bizim ayrıca dövlətimiz olsun. Dedim, oğul, bizim dövlətimiz olacaq. Ola bilsin, onu mən görməyəcəyim. Ola bilsin, sən də görməyəsən.
Ola bilsin sənin evladını da görmə, amma bizim ayrıca dövlətimiz olacaq mütləq o. Deyir, nəyə görə deyirsən? Deyir, deyirəm o, sən onu sora bilərsən, hələ olmaya bilər. Gəldi 89-90-cı illərin inqilabları, bu, mən onu zaddan əl çəkdirən bilirdim, o meydanlara gedirdilər, uşaqlar hamısı gedirdilər. Deyir, sən Sovet dövlətinin yıxılmağını bilirdin, sənin barmağın var burada. Oğlumu bu günə qədər başa salamıram ki, mən, vallahi mən kimim? Deyirəm, ay oğul, bu imperiya sözü ədalət, nədir? Osmanlı imperiyası 600 il yaşadı. Dedim, oğul, imperiya ilə ədalət sözü bir yerə yaraşmır. O bir yerdə olmaz. Amma o Osmanlı imperiyası çox ədalətli idi. Gedirdi İspaniyanı işğal eləndə, deyirdi, mənim vergimi ver, nədir, nə qulluq eləyirsən elə, nə işinə məşğul olsan, oğul, işini gör, nə, amma mənim nəyimi verməlsən, vergimi verməlsən və səlam. Heç kəsin qədrinə dəymirdi. Bu ədalətlidir. Bəli. Son olaraq soruşum. Ölkədə bugün sosial-iqtisadi böhran var, ciddi problemlər var, siyasi baskılar var. Siz bir vətəndaş olaraq, bir ziyalı olaraq bunları görürsünüzmü? Siz çox xahiş elədik ki, biz yalnız tibdən danışacağıq. Tamam, mən həkiməm, mən siyasətçi deyiləm. Siyasətçini çağır, siyasətçiyə sual verir. Amma 2013-cü ildə siz Cəmil Həsəni ilə bağlı çıxış eləmişdiniz ki, dövlətçilik əleyhinə çağırış edir. Bir ziyalı üçün normal hərəkət deyil. Mən sizin bu fikirlərinizi xatırlayıram. Mən sizə, xeyr, mənə hətta demişdilər ki, yazmışdılar ki, Rəşid müəllim Cəmil Həsənini tanımır. Xeyr, mən demişdim ki, Azərbaycanda ən mükəmməl, böyük, professor varsa, alim varsa onlardan biri və birincisi Cəmil Həsənlidir. Azərbaycanda bəlkə elə adam yoxdur ki, gəlib xaricdə neynəsin, mühazirə oxusun gəlsin, leksiya oxusun gəlsin. Yoxdur elə adamlar bəlkə, bir nəfər, iki nəfər, üç nəfər ola bilər. Onun biri də Cəmil Həsənlidir. Dedim, ancaq mənim şəxsi tanışdığım yoxdur onunla. Yəni, salam mələkümüz yoxdur. Yazıqlar, Rəşid müəllim Cəmil Həsənlini tanımadı. Bu sizin... Yəni, müxbirlərin düzəltdiyi işlər budur. Bax, xanım, insanlara qarşı qoyursunuz siz. Düz eləmirsiniz siz bunların ismini. Necə yəni tanımır? Mən ağzımda deyirəm, bunu kimi professor yoxdur, bunu kimi dünyada adam yoxdur, bunu kimi alim yoxdur. Amma şəxsi tanışdığım yoxdur. Salam mələkü, mən onun yanına geçsəm, mən onu televizordan tanıyıram, qəzetlərdən tanıyıram, fikirlərindən tanıyıram, bunları tanıyıram. Amma bunların deyilməyi ayıb şeydir. Dəyərli Kanal 13 izləyiciləri, bu dəfəki qonağımız Tibb Universitetinin dosenti Rəşid Mahmudov idi. Siz müzakirə etdiyimiz məsələlərə bu dəfə onun baxış bucağından baxdınız. Bizi izləməyə davam edin.